məni də mitə döndərmə, siz yol verin, valla, əl çəkin. Ay, mən yığılmışam sizin əlinizdə, mənim 86-75 yadım başında. Gəl, gəl, nə götürürsən, gəl. İtibarına olmadın. Gəl, nə itibarına götürsən, pox götür, götür. Ay, mən bu saati sən öləsən özüm bölüm. Hələ, sabirin yox, bunların əlindən mənə da... Düyüncə bir dəfə gəlmişəm, gəldiyim günü mən peşman edirəm. Tələşəşdi kəmərdən... Ədə, siçəkdən də içində azarım olsun. Şu an xasında kəmər bağlanmış. Əşi, sən Allah, nə pox yazsan yaz, əl çəkməndən. Nəyə görə sizi saxlayıblar? Siçəkdən ağzına işiyim, axtaqqalın. Qiymət soyam.